Şəmkir rayonunda qətl hadisəsi törədən şəxs saxlanılıb. Hadisə yanvarın 21-də rayonun Qədim Qala kəndində baş verib. Belə ki, kənd sakini 1985-ci il təvəllüdlü Bəxtiyar Əliyev dayısı oğlu Vasif Aslanov tərəfindən odlu silahla qətlə yetirilib. Məlumata görə bir neçə gün əvvəl Bəxtiyar Əliyev Vasif Aslanovu şantaj edib, qohumunun bu əməlindən bezən Vasif Aslanov Bəxtiyar Əliyevi odlu silahla öldürüb. Şəmkir rayon polis şöbəsi əməkdaşları tərəfindən saxlanılan Vasif Aslanovdan lüləyə kəsilmiş tüfəng götürülüb. Faktla bağlı Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Bəxtiyar Əliyevin bölgədə fəaliyyət göstərən qəzetlərdən birinin redaktoru və təsisçisi olduğu bildirilir.